Hoş gördük sizleri, Girbax YouTube kanalımızın izleyicileri. Bugünkü videomuzun mövzusu bal istifadə edənləri daha çok maraqlandıracak. Bəli, düz eşitdiniz. Bal istifadə edənləri daha çok maraqlandıracak. Təmiz balı saxta baldan necə ayırt eləmək olar? Videomuzu keçməzdən əvvəl Girbax YouTube kanalımıza abunə olub, videomuzu like edin. Səhv olmasın da, öz fikirlərinizi qeyd eləmək unutmayın. Sizin desteğiniz bizim için önemlidir. Keçid elədik videomuza. 9 barmağın sözlerine göre təmiz bal ile saxta balın keyfiyyatını düzgün öğrenilmesi için laboratoriya yolu ile hayata keçirilir. Değerli izleyiciler, arıçımız bize onu tövsiye edir ki, bu çetin ve elçatan proses olduğuna göre çalışın ki balı tanıdığınız arıçılardan elde edin. Bəs dəyərli izləyicilər, təbii bal ilə saxta balı ev şəraitində necə ayırt eləmək olar? 1. Bir qaşıq balı suyun içinə qoyun. Əgər bal əriyərsə, demək təbii bal deyil. Əgər bal suyun dibinə çökərsə, deməli təbiidir. 2. Bir qaşıq bal götürün, üstündə bir neçə damla yod əlavə edin və həmin qaşıq balı yarım istəkən suyun içinə əlavə edin. Əgər balın rəngi mavi rəng alarsa, deməli tərkibində qarğıdalı nişastası var. 3. Su istəkanın içinə bir neçə damla sirkə tökün və üstünə bal əlavə edin. Əgər bal qaynamağa başlayarsa, deməli tərkibində süni maddələr var. 4. Kibrit götürüb balın içinə batırın və kibriti dərhal yandırın. Əgər kibrit yanarsa, deməli bal təbiidir. Əgər yanmazsa, deməli balın tərkibində süni maddələr var. 5. Balı qaşıqlayıb havada tərsinə tutun. Əgər bal yerə düşərsə, deməli təbii deyil. Əgər bal qaşığa yapışıb yavaş-yavaş süzülürsə, deməli bal təbiidir. Dəyərli izləyicilər, bununla yanaşı başqa metodlar da var. Dəyərli izləyicilər, bal soyuducuda qalanda xarlanırsa, kremləşirsə, deməli bal təbiidir. Əgər bal soyuq havada xarlanmırsa, deməli balın tərkibində nəsə əlavə maddələr var. Girbax YouTube kanalımızın dəyərli izləyiciləri, sizlər də diastazası yüksək, təmiz, təbii bal əldə eləmək istəyirsinizsə, videoda gördüyünüz nömrə ilə əlavə saxlayın. Fərqimiz keyfiyyətimizdir. Hələ də Girbax YouTube kanalımıza abunə deyilsinizsə, kanalımıza abunə olub, videomuzu bəyənib, şərh bölməsində öz fikirlərinizi qeyd eləməyi unutmayın. Sizin dəstəyiniz bizim üçün önəmlidir.